Azərbaycan ordusu daha da qüdrətlidir, daha da güclüdür. Cənab prezidentin qeyd etdiyi kimi, indiki bizim ordumuz 2020-ci ildə 44 günlük haqq savaşında qalib gəlmiş müzəffər ordumuzdan da güclüdür hətta. Yəni bütün bunların əsası isə uğurlu ordu quruculuğu sahəsindən keçirdi ki, vaxtı ilə onun əsasını Milli Lider Heydər Əliyev qoymuşdu müstəqil Azərbaycanda. Hətta bundan əvvəl Sovet Azərbaycanında da ordu quruculuğu, hərbi sahəyə xüsusi diqqət yetirilirdi. Eynən. Və mən dünən də bu haqda məlumat verdim. Ümummilli lider Heydər Əliyevin 100 illik yubileyini əlaqədar olaraq hər gün Teleseherin efirində bir çox sənətkarlarımızın Heydər Əliyev ilə bağlı öz xatirələri bölüşüləcək, onunla bağlı müsahibələr təqdim olunacaq. Elə bugün də tanınmış rejissor, xalq artisti Cənnət Səlimovanın ümummilli liderimiz Heydər Əliyev ilə bağlı olan maraqlı xatirələrini də sujetimizdə görə biləcəyik. Yəni, ümumili liderin 100 illiyi ilə əlaqədar olaraq demək olar ki, hər telesəhərdə biz müxtəlif sənət xadimlərinin, necə sənət xadimlərinin, Heydər Əliyev müasirlərinin onun haqqında olan fikirlərini, xatirlərini dinləyəcəyik. Xüsusən də sənət sahəsində olanın diqqətini nəzərə alaraq teatr xadimlərinin maraqlı xatirləri var. Bax, onlardan biri də xalq artisti Cənnət Səlimovadır. Bəlkə kimsə deyə bilər ki, biz ağır vəziyyətdə olduğumuz bir zamanda nə üçün teatr binasının tikintisinə bu qədər xərc qoyulubdu? Ancaq yox, biz Azərbaycan xalqının mədəniyyətinin inkişafını heç vaxt dayandıra bilmərik. Bizim xalqımız öz mədəniyyəti elmi ilə yüksəlibdir. Biz mədəniyyətə nə qədər diqqət yetirsək, qayğı göstərsək, mədəniyyət xadimlərinin yaradıcılığı üçün imkanlar yaratsaq, xalqımızı da o qədər yüksəldəcəyik. Xalqımızın mənəviyyatını daha da yüksəklərə qaldıracaq. Bu fikirləri ümummilli lider 1998-ci il oktyabrın 10-da Dövlət Musiqili Komediya Teatrının açılış mərasimində səsləndirib. Sənətə və sənətçiyə dərin rəğbət bəsləyən şəxsiyyətin bu səmimi sözləri həm də Azərbaycan teatrına verilən dəyərin bariz nümunəsi idi. Şəxsən mənim dövrümdə o çox tamaşalara gəlirdi. Məsələn, Akademik Milli Dram Teatrda Fərhad və Şirin tamaşasına, Musiqli Teatrda Üzeyir Həcbəyovun Məşədibad tamaşasına, sonra Rus Dram Teatrında Hüseyin Cavidin Şeyx Sənan tamaşalarına gəlib baxıb. Hər tamaşa sonrası isə teatr truppası ilə görüşürdü və tamaşaları dəqiqliklə müzakirə edirdi. O sadəcə tamaşaları yox, həmçinin müəllifi də təhlil edərdi, müzakirə edərdi. Xalq artisti Azərbaycanda kamera teatrının yaradıcısı, rejissor Cənnət Səlimova teatrın 100 illik yubileyinə Ulu Öndərin gəlişini yaxşı xatırlayır. Müsahibim deyir ki, Heydər Əliyevin o tədbirdə iştirakı sənətçilərin gününü bayrama çevirdi. O, teatrı sevirdi, aktyorları sevirdi, tez-tez görüşürdü, mükafatlandırırdı, fəxri adlar, təltiflər verirdi. Biz hamımız xatırlayırıq teatrın 100 illik yubileyini. Azərbaycan teatrının 100 illiyi Heydər Əliyevin iştirakı ilə unudulmaz keçmişdi. Baxın, artıq 50 ilə yaxın vaxt keçir, hələ də xatırlayırıq. Bu, sanki bir teatr bayramı idi, mənim yadımdadır. Heydər Əliyev sarayında bir tədbir hazırlamışdım, özü də orada iştirak edirdi. Onda anladım ki, o sadəcə teatrı deyil, sənətin digər növlərini də yaxşı bilirdi. Bəli, o incəsənətin digər sahələrinə də xüsusi diqqət və qayğı ilə yanaşırdı. İştirak etdiyi mədəni kütləvi tədbirlərə öz səmimiyyəti ilə bir bayram apavası gətirirdi. O, rəssamları çox sevirdi, sərgiləri ziyarət edirdi, musiqini çox sevirdi, mahnıları əzbər bilir və dəqiq təhlil edərdi. Biz bilirik ki, Fikrət Əmirovu, Qara-Qarayevi necə sevirdi, hələ Üzeyir Hacıbəyovu demirəm. Bu mənada Heydər Əliyev unudulmaz şəxsiyyəti idi, onun ədəbiyyatımıza etdiklərini necə unuda bilərik? Teatr müqəddəs yerdir. İnsanların mənəvi cəhətdən formalaşmasında teatr həmişə çox böyük rol oynayıb. Bu fikirləri də Ulu Öndər Heydər Əliyev teatr haqqında çıxışlarından birində deyib. Zamanında dahi şəxsiyyətin böyük diqqət və qayğısının nəticəsidir ki, bugün də Azərbaycan teatrı uğurlara imza atır. Günal İlqarqızı, Cavanşir Əliyev, Telesəhər.